Türkiyəyə zəlzələ bölgəsinə ezam olunan azərbaycanlı xilasedicilərdən biri xəsarət alıb. Modern az xəbər verir ki, hadisə axtarış xilasetmə əməliyyatı zamanı baş verib. Belə ki, azərbaycanlı xilasedicinin ayağı texnikanın ehtiyatsız idarə edilməsinə görə betona sıxışıb və nəticədə sınıb. Hazırda Kahramanmaraşda Fövqəladə Hallar Nazirliyinin Səhra Hospitalında müalicə olunan xilasedicinin vəziyyətinin yaxşı olduğu bildirilir. Onu da əlavə edək ki, CNN Türk kanalı Səhra Hospitalından süjet hazırlayıb. Süjetdə həmin xilasedicidən də bəhs edilir.